üçüncü şəxslə münasibəti hazırda hansı enerjidədir? Gedişat necə olacaq və ümumiyyətlə nəticəsi nə olacaq? Sənə bu maraqlıdır. Üçlü bir münasibətin var. Fikrindəki insanın həyatında başqa biri də var. Stabil olan ola bilsin, evli və yaxud da ki, başqa biri var da, sən evlisən, başqa biri var. Gəl baxaq, ümumiyyətlə sənin münasibətin fikrindəki insanla hazırda hansı enerjidədir? O sənə qarşı hansı mövqedədir? Sən ona qarşı hansı mövqedəsən? Sizi birləşdirən nədir? Birinci buna baxaq. Burada münasibətiniz toksik bir münasibətdən gedir söhbət. Ola bilsin, burada evlisinizsə münasibətinizdə müdaxilələr var, sıxıntılar var, problemlər var, daimi olaraq hansısa əngəllər var. Belə deyim də, qarışıq bir enerji gedir söhbət. Burada nə ayrı, nə barışıq. Yəni, evli olmaya da bilərsiniz, o evli ola bilər, hər nədirsə. Yəni, münasibətinizdə toksik məqamlar çoxdur, şübhələr çoxdur. Bəzilərinizə ümumiyyətlə danışmırsınız. Yəni, ümumiyyətlə, burada iki dənə şey çıxdı. Bəzilərinizə ümumiyyətlə əlaqə yoxdur, tamamilə kəsmişsiniz. Bəzilərinizdə də yenə də deyirəm. Hansısa bir səbəblərdən bu dəqiqə münasibətinizin üzərində qara buludlar var. Konkret belə bir şeydir. O sənə qarşı hansı mövqedədir? O sənə qarşı stabil mövqedədir. Bu münasibəti üçlü şəkildə davam etmək mövqesində idi. Amma bu aralar o da özünə çəkilibdir. Müdaxiləyə görə və ya hansısa üzərində hansısa magiya mı gedir, iş mi gedir, onun başını oxuyanlar var. Ona nəsə söz deyənlər var, yeridənlər var. Elə bil hansısa bir negativ enerjilər var ki, bu insan geri çəkilibdir. Burada magiya da ola bilər ki, belə deyim də, çünki o insan daimi olaraq izləmədədir, daimi olaraq nəzarətdədir və özünü sıxılmış hiss eləyir. Sənə qarşı mövqeyi nədir bu münasibətdə? Yenə deyirəm, sənə qarşı mövqeyi, yəni sənə qarşı istəyi var əslində, amma bu dəqiqə tam olaraq bu insan özünə çəkilibdir. Heç sən başa düşmürsən, bu insan sevir, sevmir və sən ona qarşı hansı mövqedəsən? Sən ona qarşı daima vəziyyəti düzəldən mövqeyindəydin, daima münasibəti düzəldən mövqeyindəydin, amma hal-hazırda sən də düşünürsən ki, görəsən mən gedim ya qalım, qərarsızsan. Çünki sən də bu dəqiqə o insandan istədiyin enerjini almırsan. Sizi birləşdirən nədir? Sizi birləşdirən, belə deyim də, tali qismətdir, sizi birləşdirən sınaqlarınızdır. Siz nə üçün birlikdəsiz, belə deyim də, birlikdəsiz? Burada bilirsən nədən gedir söhbət? Ola bilsin bağlılıq var, ola bilsin çox öyrəşmişsiniz, ola bilsin yəni müəyyən bir bağlar var ki, bu bağı kəsə bilmirsən. Bəzilərinizdə evlisinizsə, yəni ailəvizi dağıtmaq istəmirsiniz. Bəzilərinizdə evli deyilsinizsə, üçlü bir münasibətdirsə, o evlidirsə, yenə deyirəm, bu ilişkiyə çox əmək vermişsiniz və bitirmək istəmirsiniz. Bəs birlikdə olmağınıza mane olan səbəb nədir? Birlikdə olmağınıza mane olan səbəb nədir? Birlikdə olmağınıza mane olan kənardan gələn fikirlər, o insanın doğrunu dinləmək istəməməyi, o insanın bu münasibətə daha böyük enerji verməməyi və birlikdə olmağınıza mane olan burada konkret olaraq bağlılıqdır, magiyadır yəni, magiya. Sizi bir-birinizdən ayırmaq üçün olunan hansısa bir negativ təsir magiya. Gəl baxaq, deməli, fikrindəki insanın hazırda üçüncü şəxslə münasibəti hansı enerjidədir? Bu ona qarşı, üçüncü şəxsə qarşı hansı enerjidədir? Üçüncü şəxs buna qarşı, mövqedədir. Üçüncü şəxs buna qarşı hansı mövqedədir bu münasibətdə və onları birləşdirən nədir? Münasibətləri hansı enerji? Münasibətləri, belə deyim də, burada negativ enerjilər var. Burada hansısa bir, tutaq ki, magiya ilə əlaqədar olan birlikdəlikdir. Burada ola bilsin, maye halında, sıvı halında olan bir magiyada içirdilmişmi, yaxılmışmı, hər nədirsə, burada sırf magiyanın gücü ilə qalan birlikdəlik gedir söhbət. Magiya, başqa bir şey yoxdur və burada münasibətləri bu dəqiqə, yəni bu magiyanın gücü ilə necə olacaq? Stabil, yəni bu dəqiqə bu insan elə bilir ki, yəni hər şey okeydir, hər şey normasındadır, amma birlikdəliyin səbəbi budur. Ola bilsin, o da evlidir. Hər nədirsə, neysə. Fikrindəki insan üçüncü şəxsə qarşı hansı mövqedədir? Fikrindəki insan ona qarşı stabilliyini qorumaq, amma duyğusal cəhətdən boş bir mövqedədir. Yəni bu insan durumu dəyişmək istəmir. Vəziyyəti, tutaq ki, evlidirsə ayrılmaq mı istəmir, birlikdədirsə ayrıla bilmir, səbəbini bilmir, amma duyğusal heç bir şey bağlamır bunları. Sadəcə hansısa bir maddiyyat mı, hansısa bir iş mi, hansısa bir neysə bir səbəb var bunları bağlayır, başqa bir şey yoxdur və burada magiyadır bunları bağlayan. Bax, fikir verirsiniz.
Gizli bir magiyadır bunları bağlayan. Ona görə də ondan uzaqlaşa bilmir. Üçüncü şəxs ona qarşı hansı mövqedədir? Üçüncü şəxs ona qarşı gizli bir mövqedədir, manipulativ bir mövqedədir. Üçüncü şəxs manipulyasiyalar eləyir, üçüncü şəxs burada magiyalar eləyir, üçüncü şəxs burada konkret olaraq bu insanın bütün azad hərəkətini məhdudlaşdırmış bir mövqedədir. Yəni bu insan, tutaq ki, bax görürsünüz, nə isə eləyir, marionet kimi bundan istifadə eləyir, marionet kimi bunu idarə eləyir və bu vəziyyətdən də çox rahatdır yəni. Onları birləşdirən nədir? Onları birləşdirən burada evlidirsə, ailə bağlarıdır, övlad, amma duyğusal cəhətdən birləşdirən bunları heç nə yoxdur. Maddiyyatdır, stabillikdir, bunları birləşdirən başqa bir şey yoxdur burada. Sadəcə stabilliyə öyrəşmişdir. Yəni ailə bağlarıdır. Okey, gəl baxaq. Fikrindəki insan onunla münasibətini davam etdirmək istəyir. Fikrindəki insan onunla, burada zaten çıxmışdı ki, marionetdir, yəni öz fikri yoxdur bu dəqiqə. Yenə baxaq. Fikrindəki insan onunla ilişkisini, münasibətini davam etdirmək istəyirmi? Yenə də eyni şey çıxdı. Öz fikri yoxdur bu insan, yəni. Bu insan bilmir nə istədiyini. Bu insan sadəcə olaraq, yəni nə yazılıb, onu da eləyir. Konkret budur. Gəl baxaq. Üçüncü şəxsin fikrindəki insana qarşı planı nədir? Üçüncü şəxsin fikrindəki insanla əlaqədar planı nədir? Üçüncü şəxsin fikrindəki insanla əlaqədar planı nədir? Əgər siz fikrindəki insanla evlisinizsə, bu ailəni dağıdıb özünə tabe eləmək, əgər yox, onlar evlidirsə, üçüncü şəxs, yəni burada konkret bir şey var. Arada olan üçüncü insanları aradan qaldırıb, istədiyi yollarla burada hər bir yoldan gedir söhbət. Burada daha çox magiya yolundan, bağlılıq yolundan, yəni qara-qara işlərlə məşğuldur və istədiyində nail olmağa çalışır. Çünki daha çox tez-tez gedir, gəlir, danışır, anlaşır, özü gedə bilməyəndə kimisə göndərir. Hər nədirsə belə bir yollarla. Yaxşı, gəl baxaq. Bəs onların münasibətinin axırı nə olacaq? Onların münasibətinin axırı nə olacaq? Nə ilə nəticələnəcək onların münasibəti? Onların münasibətində mən elə bir bitiş görmürəm, yəni. Çünki burada bir şeydə ki, artıq magiya varsa bitiş yoxdur. Çünki daimi olaraq yenilənən bir iş gedir, daimi olaraq yenilənən bir şey gedir. Bunlarda ola bilər küslük, barışlıq falan, sıxıntı, problem, toksiklik, sevgi olmayan bir ilişkidə davam, amma ayrıla bilmir, yəni. Ya bunu nə ilənsə təhdid eləyir, ya nədirsə, yəni magiyadır, hər nədirsə, yəni bitiş yoxdur. Bəs fikrindəki insanla insanın sənlə əlaqədar, gəl bunu yığışdıraq. Sənlə əlaqədar, yəni planı nədir? Sənlə davam etmək istəyirmi? Bəs fikrindəki insan səninlə münasibətini davam etmək istəyirmi? Yenə deyirəm, fikrindəki insan bu dəqiqə sənə qarşı qararsızdır, yol bağlılığı var. Yenə deyirəm, burada ola bilsin, ümumiyyətlə münasibətiniz yoxdur və ya münasibətiniz varsa da, yəni zorla tutub saxlamağa çalışırsan bu dəqiqə. Çünki fikrindəki insan, yəni öz ağlı özündə deyil. Nə yazılır, onu da eləyir, yenə deyirəm, bayaq kimi. Yaxşı. O insanla davam etməyə dəyərmi bəs bu situasiyada? Fikrindəki insanla davam etməyə dəyərmi? Fikrindəki insanla davam etməyə dəyərmi? Davam etmək sənin üçün xeyirlidirmi? Bu fikrindəki insanla əgər burada evlilik varsa, zaten burada bitiş yoxdur. Çünki ailə bağları var. Sən evlisənsə, əgər evlisizsə, ailə bağları var. Buna görə bitirmək istəmirsən. Gəl belə baxaq, onunla münasibəti davam eləsən sənin üçün xeyirlidirmi? Amma yəni daima mübarizə aparacaqsan, daima və bir gün vaz keçə bilərsən, bir gün bezib vaz keçə bilərsən, bu münasibəti bitirib başqa bir yol seçə bilərsən. Məsələ budur. Bir gün yorulmaq, bezmək, əl çəkmək və demək ki, artıq bitdi, yəni bitdi. Belə bir şey var. Yəni sənin özünlə əlaqədardır, öz qərarındır, yəni. Tamam. Gəl belə baxaq. Davam etsən sən istədiyinə nail olacaqsanmı onunla əlaqədar? Davam etsən istədiyinə nail olacaqsanmı? Davam etsən nail ola bilərsən, əslində, yəni sən də mübariz insansan, amma davam etməyə dəyərmi duyğusal cəhətdən, bunu düşün. Aldım, qəbul edim, yaz ətraflı baxım üçünsə profildəki nömrə ilə əlaqə saxla.